Sen ey uşağım, sen bizden uzak düştün artık. Sen yerler apardı, ya soygeller apardı. Sen ey uşağım, sen bizden uzak düştün artık. Bir içeri şehirde kızını isteyirdi ama nişanlanmamıştılar. Böyle nişan arabasında Oktay gitti. Dedi gidim gastrole geldim sonra. Gittiler gastrole. Biz Orta Asya gastrol seferindeydik ve Tacikistan'da, Düşenbe şehrinde. Orada mütemadı olarak onların opera ve balet tiyatrında bir 10-15 konsertimiz geçirdi. Opera balet tiyatrının solistleri de günde gelirdiler, meşkten sonra kalırdılar, bizim konsertlere bakırdılar. Orada bir geçen kız var idi, Nadia adında, cavan bir kızıydı. Orada o balerina idi, rekkasıydı. Aslında Nadir de düşenbeli değildi. O Leningrad'da anadan olmuştu. Büyük Vətən müharibəsi illərində Leningrad blokadada olan zaman atası və qardaşı soyuğa, aclığa davam gətirə bilməyərək dünyalarını dəyişmişdilər. Anası ilə tək qalan balaca Nadirda isə o zaman müharibədən uzaq, ittifaqın başqa bir bölgəsinə, mülayim iqlimli Düşənbəyə pənah aparırlar. Və beləliklə tanış olduğu vaxtda o qızla və elə oradan onların tanışdı. Başlandı. Oktay'dan mektup zadı olmazdı. Eğer sağ salamat edilse her şey, ancak öyle gastrollardan eşidirdi ki, sağdı, salamatdı, benim mektup zadı yazmağı yok idi. Bir bayramdan bayrama telegramı gönderir, zırzdarıb, çılığı Oktay, pızdıravlayıb. Sonra bunu korudu ki, bir yaşında bir şey var idi. Şimdi Oktay, bir de gördük ki, Oktay bir gün bize telegramı gönderdi. Telegramı göndererek ki, pızdıravlayıb, narodnim ženskim, nyom, çılığı Oktay, naca. Yani təsəvvür elə ki, bizim ailədə başqa bir milləti o vaxtlar ümumiyyətlə indi yenə biraz belə baxırlar. Amma o vaxt belə şey yox idi. Atam eşitdi belə, gördü ki, Naci kimdir. Sonra ölkələrdən kim görürdüsə Oktayı konsertlərdə zaptı, deyirdi ki, anama ki, bəs bir qadın var yanında, özü hamilədir, siz nə danışırsınız? Bəs Oktay deyirsən, evləndi, anam dedi, nə danışır, sən nə danışırsın? Oktay harada evləndi? Vırılmışdı ona da. Gündə görüşürdülər, hə. Gündə görüşürdülər, sevirdi artıq onu. Özü də mənə deyirdi, deyirdi, abi, bir sevirəm artıq, deyir onu. 20 gündən sonra biz qaydanda, geriyə qaydanda, xatırlayıram, biz ya Taşkəndə ya da Samarqanda gedirdik, o poezla. O qız gəldi bizi ötürməyə. Demə, bu əvvəlcədən danışılıb ki, bütün deməli, kollektivdən zadla danışılıb ki, onlar elə eləyəcəklər ki, bunlar kupede kalacak, yani Nadia kupede kalacak, poiz tərpənəcək. Bu Nadia gəlir oturla kupede söhbət eləyirlər indi sağollaşmağa da, birdən poiz tərpənir. Nadia durur ayağa, deyir, sən hara gedirsən? Deyir, sən deyir, gedirsən mənlə. Deyir, bəs mənim burada anama heç nə deməmişəm, deyəcək yoxdur heç bir şey, anana uşa deyir, xəbər verəcək sənin rəfiqən. Bir gün də telegrama gəldi ki, bəs strikəyici prijəyim. Приезжаем Октай Надя. Ага. Келер. Bacım nişanlıydı. Bacım nişanlıydı. Atam kapını bağladı. Dedi, heç kez gidip onu striket edemeyecek. Atam da onda Jildarozlu restoranların, stalovaların zadının hamısının zam direktoruydu. Siz onu gidip striket edemeyeceksiniz.
Fuadın atası geldi kapıya, kapını aça bilmiyor. Atam kilitleyip gidip. Qayıtdı ki, bəs nə olub? Dedim zaman, yaxşı gəlmirsən. Gəl gedək Oktayla şeyə strikət eləyək. Dedi nətər? Mən damdan çıxdım. Damdan çıxdım. Onu ilə bir yerdə getdik, onları qəbul etdik. Anama dedik ki, qapı, qapını görürsüz boğlandı. Onu aç, zaman qursat açılacaq da. Onu ilə gəldik gedik içəri. Demə bunlar bir-birləri ilə danışıblar. Əgər bizim qabağımıza gələn olmasa, biz gedəcəyik kvarçant yaşamağa. Yəni, bura gəlməyəcək. Biz ki, gəldik, onlar gəldilər evə. Amma anam dedi ki, da indi oğlumu qələt eləmsən, gəlmirsən. Gətirmirsən bu qızı. Bu da xalqın qızıdır, ölkələrdən qız gətirmirsən. Biz qapılara qoymayacaq, hamilə dözsə. Ki, biz bunları atamın gözünə görsənmirdilər. Atam nə gəlini, nə Oktayı dindirmirdi. Onlar ancaq oğlan olandan sonra mən oğlanı aldım qucağıma, qorxa-qorxa gətirdim atamın qucağına qoydum ki, baba, bax görün, mən nətər oğlanam. Gətirdim, qoydum, qaçdım. Qaçdım sonra atam uşaq işləyən idi, çox nəvə sevən idi, çox nəvə canlı bir insan idi. Atam gördüm, yavaş-yavaş qapının deşiyindən baxdıq ki, atam yavaş-yavaş başladı uşağı dindirmək. Eləliklə bunlar mehribanlaşdılar, yaşadılar. Oktay Alayevin ailəsi uzun illər ata mülkündə, necə deyərlər, ailə içində yaşayırlar. Bu yaşam onların həyatına təsirsiz ötüşmür. Nadejda Azərbaycan dilini öyrənir, mətbəx işlərinə alışır, bir sözlə evdarlığın sirlərini mənimsəyir. Ancaq Bakıya gələndən sonra sənətini dəyişib, kimya müəllimi işləyən Nadejda, səhnə adamı olan həyat yoldaşı Oktay Ağayevə qarşı da elə müəllim tələbkarlığı ilə yanaşırdı. Onlar əsl Sovet ailəsi idi, hüquqları tən yarı bölünmüşdü. İçəri şəhərin sərt mental dəyərlərinə baxmayaraq, mülayim təbiətli Oktay çox zaman bənd olduğu rus gözəlinin dediyi ilə razılaşır. Qərib sevgisinin xətirinə dəyməməyə çalışırdı. Nadə bizim evə gələndə heç bir şey başarmırdı. Nə öyrəndisə mənim anamdan öyrəndi. Hətta anam gözəl paltar tikirdi. Nadə elə bir gözəl paltarlar başladı tikməyə ki, siz təsəvvür eləyə bilməzsiniz. Yəni ki, elə bir ki, modelyer idi yəni. Bax, belə anamdan öyrəndi ya. Amma anam ona nə göstərirdisə, Nadə onu eləyirdi. Anam yəni qəbul etdi, neynəsin, oğlu işləyəndən sonra ki, neynə bilərsən? Hələ mən bir dəfə də görməmişəm ki, Nadə ilə Oktayın bir tonalis var da, ki, bunlar prosto tonalis bir yuxarı bir-birlərinə danışsınlar. Mən hələ görməmişəm ki, qaynanası ilə Nadə yola getməsin. Şey, yəni, göz qabağımda idi. Çox mehriban, hətta mən indi ondan sonra bir müddət görəndə ki, kimsə gəlini ilə ya qaynana ilə yola getdim, təəccüb olurum. Biz bir öz dilimizdə danışanda, deyirdi ki, mənim yanımda o dildə danışın, bəlkə məni söhürsünüz. Onu o dili də öyrəndi tez. Tez deyir ki, 3 ayın ərzində o Azərbaycan dilini öyrəndi. Gözlənilmədən olanda da belə nigahlar bəzən görürsən, olduqca çox möhkəm olublar və həyat belə göstərdi ki, Nadi xanım olduqca ona sadiq və çox gözəl bir evinin xanımı oldu. Onun balasının anası oldu. Onu elə qulluq edirdi Oktaya ki, onun gözünün ağı qarası idi Oktay, Nadi xanımın. Bir kəfə gəldim, gördüm ki, Oktay yatır. Mən də birim axı bu axşam vaxtı yatan adam döyürdü. Nadi də çox hissliydi belə oturub. Dedim, что-то на дядю, да опять говорит, вот он говорит, пришел, выпил там с друзьями. Он да яхын достар дам, сенет адамлар иди, yani her adamla da oturup içen diyordu. И onda gördüm ki Nadia biraz gileyle. Bəziləri deyirlər ki, içkiyə alıb olmuşdu. Bütün sənətkarların əksəriyyəti içirdi. Bu həyatımızda nə qədər mən sənətkar görmüşdüm. Ola bilsin onların arasında bir, iki, üç nəfər mən də onların içində içki ilə çox aram yox idi. Amma içirdik, geri gələndə bir əməlli başlı içirdik. Oktay Ağayev də içirdi, hərdən içirdi. Ancaq da o dərəcədə, o deyək ki, lafda həddi hududu keçən adam deyildi. İçkiyə meyilli deyildi. Oktay o qədər zəif idi ki, bir yumka içən kimi piyanolardı ki, yeməyi yox idi bu adamın. O, həqiqətən sərçə qoyublar adını. Sərçə kimi belə mızıldayardı və
Vəssalam. Əgər bu yemək onun xoşuna gəlmirdi, hə, bu içkini içib, baxı, bunun üçünə yemək lazımdır, yiyə bilməzdi. Amma Nadia onu pastayını qoruyurdu, hər tərəfdən qoruyurdu. Nadejda Oktay'ın həyatının bu ağır dönəmində ona dəstək olmağı bacarır. Demək olar ki, ailənin dolanışıq qayğısı onun üzərinə düşür və ilk baxışda sakit, təmkinli görünsə də, heç də az kaprizləri olmayan Oktay'a qayğı ilə yanaşır. Oktay sidil vsəqdə babuşka. Dedüşka vsəqdə okolo nevo bol stolik na kolesiklik. Tam bolo vse evo prinadlejnist, tamo što on bol uçun kaprizni. Xanım ona çox yaxşı baxırdı. Oktayın yeməkdə kaprizli idi. Oktayın xasiyyəti ilə dolanmaq hər qadın dolana bilməzdi. Oktayın çox kaprizli xasiyyəti var idi. Oktay, necə deyim sizə, qrubu döyürdü, amma görürsən ki, elə bir kapriz eləyirdi ki, heç deyərdim ki, bu xasiyyətində ola bilməz, amma var idi. Oktay çox kaprizli idi, yeməkdə də kaprizli idi, xasiyyətdə də kaprizli idi. Bunu belə demədin, bunu belə eləmədin. Nadia za ním следила, как за маленьким ребенком. Вот он всегда был выглаженный, вычищенный, всегда был идеальные брюки, складки, чистая сорочка, всегда был выбритый. И вот на концертах я не видела, чтобы он был небрежно одетый или какой-то неопрятный. Вот всегда он был на высоте. И я знаю, что они друг к другу относились тоже очень тепло. Он ее называл Надюша, Надюша, она его Октайчик. И вот это была такая любящая семейная пара. Просто было приятно на них смотреть. Надя, он hem hayat yoldaşıydı, hem grimyoruydu, hem rejissoruydu. Her tərəfli onu qayğı göstərirdi ona. O Nadiyanı çox sevirdi. Mənim heç çox yadımdan çıxmaz. Bir dəfə biz oturmuşduq televizorda deməli Oktay'ın konsertini verdilər. İbirdən onun konsertini verəndə gördüm Nadiya buna yaxınlaşdı, bunu Nadiyanı öpdü. Hiss elədim ki, bunlar hələ də neçə il keçibdə üstündən. Yəni, bugün mənim 46 yaşım var, mən elə inanmıram ki, bu yaşda hələ belə bir sevgi var, amma öz gözümlə görmüşəm bunu, Oktay'ı da görmüşəm. Дедушка очень любил бабушку, безусловно, это даже не обсуждается. Он всегда кушал только с ее рук. Рубашку, он когда выходил на сцену, костюм был всегда готов. Если вот он шел на какие-то мероприятия, это даже не обсуждалось. Всегда он делал это только, хотел, чтобы делала Надежда. И бабушка всегда это делала с большой любовью. И вот они прожили всю свою жизнь вместе, ну, наверное, около 50 лет, ну, может быть, лет 40 они прожили. Я считаю, что у него была счастливая семейная жизнь.